bölməyə və yaxud idarəyə gələn vətəndaşların hüquqları nə formada izah olunur? Yəni, bunlara yazılı mı bu təqdim olunur, yoxsa şifahi mi verilir? İstəyərdim bu suala Faiq bəy cavab versin. Vətəndaş idarəyə gələndən sonra ona hüquqlar nə formada izah olunmalıdır? Ümumiyyətlə, vətəndaş idarəyə çağırıldıqda, bayaq ilə hörmətli Anır müəllim də qeyd etdiyi kimi, bəzən həqiqətən də olur ki, bizə müraciət edirlər ki, mən özüm şikayət etmişəm, 102-yə zəng etmişəm, indi məni bölməyə çağırırlar, idarəyə çağırırlar, biz gedəkmi? Təbii ki, bəzən vətəndaş özü də gecikdirir. Sabah gedirəm, sanki nədənsə çəkinlər. Mən də qeyd etmək istəyirəm ki, bəli, polis orqanlarıdır, digər istintaq orqanıdır. Vətəndaşlara bildirmək istəyirəm, ora vaxtında getmək lazımdır. Çünki qanunvericiliyə də əsasən polis də istintaq orqanının çağırışlarına dövlət orqanı olsun, fiziki şəxs olsun, hüquqi şəxs olsun çağırışları əməl edilməli və gedilməlidir. O digər məsələ qalanda orada niyə çağırırlar, nə ilə əlaqədar? Bu zaman artıq tək getməkdə də hüquqlarını bilmirsə, vəkilə müraciət etməsində heç bir qəbahət yoxdur. Digər suala gəldikdə isə hüquqlarının izah edilməsi yenə də burada məsələ oradan gedir ki, nə qismində çağırılır? Məsələn, şahid qismində çağırılırsa, şəxsə şahidin hüquqları var cinayət prosesual qanunvericiliyində. Yəni, nə görməsi barədə, əsas nəyin şahidi olması, o barədə dindirilir. Biraz məsələ daha geniş baxılır. Şəxsin tutulması zamanı, həbs olunması zamanı, bəli, o şübhəli şəxsin hüquqları barədə bildiriş yazılı şəkildə, təqsirlənən şəxsin hüquqları barədə yazılı şəkildə, bəli, vətəndaşa təqdim olunur, ona yenə də şifahi qaydada izah olunur, eyni zamanda da həmin o bildirişi alması barədə müəyyən protokollara imza edilir. Və orada qısa olaraq, hüquqlar çoxdur orada, həm qısa olaraq əsas hüquqlar var ki orada. Şəxs tutulduqda, həbs edildikdə əsas hüquqlardan biri odur ki, yaxın qohumlarına bu barədə zənglə məlumat verilməsi hüququ. Bundan sonra əsas hüquqlardan özünə təklif olunur müdafiəçisi, vəkili varsa onunla əlaqə saxlayıb müdafiəçisinin iştirakı ilə dindirilməsi. Burada bir məqama da toxunum ki, vəkil cəlb edildikdə, vəkillə təmin edildikdə vəkilsiz verilmiş ifadələr gələcəkdə məhkəmə baxışı zamanı sübut kimi qəbul olunmayacaq. Yəni, mübahisə əlindirilə bilər. Ümumiyyətlə, bəli, doğru buyurursunuz. Əsas hüquqlar, yəni bu, digər hüquqlar da var ki, yəni özünə qarşı ifadə verməmək, yaxın qohumlarını ifşa etməmək və s. bu cür hüquqlar var. Bundan başqa, təqsirləndirilən şəxslərin, şübhəli şəxslərin həbsə alınması barədə qanunvericilik var, qanun var, ona əməl olunmalıdır. Yəni.